Hamıya salam. Unreal Engine daxilində danışacağımız növbəti mövzu Displacement material və Triplanar materiallanma olacaq. Bu iki materialın işləmə prinsipini öyrənəcəyik və səhnədə hazırladığımız bir neçə maraqlı nümunələrə baxacaq. İlkin öncə səhnədə gördüyümüz nümunələrə baxsaq, sol hissədə gördüyümüz obyektimiz adi qaydada materiallanma ilə həyata keçirilib. Sağ hissədə gördüyümüz obyekt isə triplanar materiallanma ilə materiallanıb və bunun nəticəsində də fikir verirsinizsə, sol tərəfdə materiallanan obyektin hər bir blokun kəsişmə nöqtəsində xətlər kəskin şəkildə bilinir. Lakin sağ hissədə yerləşdirdiyimiz triplanar materiallanma ilə həyata keçirdiyimiz materiallanma növündə isə blokların heç bir kəsişmə nöqtəsi bilinmir. Məhz buna görə də Unreal Engine mühərrikində triplanar materiallanmadan daha geniş istifadə olunur. Əsasən də triplanar materiallanmanın məqsədi səhnədə obyektin ölçüsündən və yerləşmə yerindən asılı olmayaraq materialın həmin o obyektin səthinə bərabər şəkilli paylanmasından burada söhbət gedir. Düzdür, biz bunu, bu əməliyyatı material daxilində tiling effekt ilə, yəni teksturanın koordinatlarını tənzimləmə ilə də həyata keçirdə bilərik. Lakin razılaşarıq ki, bu hər dəfə rahat üsul sayılmayacaq. Məhz buna görə də triplanar materiallanmanı biz həyata keçirdik, istənilən nəticələri əldə edə bilərik. Bundan əlavə, mühərrik daxilində displacement materiallarla işləmə öyrənəcəyik. Displacement-də bildiyimiz kimi qabarıqlıq xəritələri sayılır. Hansı ki, displacement materialın köməyi ilə istənilən səhvə tam realistik qabarıqlığı biz təmin edə bilərik. İlkin öncə triplanar materiallamanın işləmə prinsipinə baxaq və daha sonra displacement material haqqında danışıb öyrənəcəyik. Triplanar materiallama ilə işləmək üçün ilkin öncə mən bir triplanar adlı qovluq düzəltmişəm və burada test üçün əvvəlcədən 2 ədəd material hazırlamışam. Təbii ki, video dərsimizin uzun alınmaması üçün. Birinci gördüyümüz material adi qaydada sadə bir material düzəlmişəm. Bunun üçün bildiyimiz kimi 2 ədəd text sample funksiyasından istifadə etmişəm. 1 ədəd base və yaxud da albedomuzu təyin edən tekstura mətnimizi bura yerləşdirmişəm və 1 ədəd normal mətnimizi yerləşdirmişəm. Uyğun parametrləri birləşdirdikdən sonra həmin səthdə teksturamızın koordinatını tənzimləmək üçün belə bir alqoritmdən istifadə etmişəm. Sadəcə olaraq tekstura koordinat funksiyasını çağırmışam və daha sonra vurma əməliyyatını icra edib bir ədəd skalər parametr təyin etmişəm. Məhz bu skalər parametr vasitəsilə bu iki teksturamın tətbiq olunacağı səthin koordinat sistemini istəyimə uyğun olaraq tənzimləyə bilərəm. Gördüyünüz kimi sadə bir materiallanmadır. Alınan nəticələri apply və save edirik və daha sonra səhnəyə 3 ədəd ayrı-ayrı blok yerləşdirmişəm. Bu bloklar təbii ki, adi bir kubdan da istifadə edə bilərik burada. Place actors bölümündə, shapes bölümündə. Uyğun olaraq kubumuza ölçümüzü veririk. Və daha sonra tətbiq etdiyimiz materialı məhz həmin kuba tətbiq edirik. Yəni, səhnədə də gördüyümüz obyektlərimizi bu qaydada hazırlamışam. Hər üç kubumuza eyni materialı tətbiq etmişəm. Gördüyünüz kimi burada details bölümündə hər üç kubumuzda eyni materialdan istifadə olunur. Və daha sonra eyni qaydada üç blokumu kopyalamışam. Lakin bu zaman hər üç blokumuza gördüyünüz kimi triplanar materiallama adlı materialı tətbiq etmişəm və bunun da nəticəsində biz həmin o triplanar materialı tətbiq etdiyimiz obyektlərin hər üçünü seçib real time-da yerini dəyişsək, gördüyünüz kimi necə mükəmməl şəkildə triplanar materiallama səthə uyğun olaraq uyğunlaşmağa başlayır dinamik şəkildə. Məhz triplanar materiallamanın özəlliyi adi materiallanmadan digər fərqləndirən üstün cəhəti məhz bundan ibarətdir. Lakin adi qaydada materiallanma zamanı obyektlərimizi hərəkət etdirdiyimiz anda gördüyünüz kimi heç bir dəyişiklik baş vermir.
Triplanar materiallamanı hazırlamaq üçün ilkin öncə Content Browser-da sağ klik edirik, material bölümündən material seçirik və daha sonra uyğun adlandırmanı apardıqdan sonra materialın redaktoruna daxil oluruq. Triplanar materialı da hazırlamaq üçün çox sadə bir üsulumuz var. Bunun üçün əsasən World Alignment funksiyasından istifadə edəcəyik. Axtarış yerində World Alignment yazsaq, bu zaman qarşımıza bu funksiyaların növləri çıxır və buradan uyğun funksiyalarımızı seçməklə bu əməliyyatı biz icra edə bilirik. Bizim nümunədə World Alignment Text funksiyasını seçmişəm və daha sonra World Alignment Normal funksiyasını seçməklə Normal və Base Color-ımızı əsas kök modulumuza tətbiq edəcəyik. Gördüyünüz kimi burada tekstura bölməsində bir ədəd texture object veririk. Bu şəkildə seçdiyimiz tekstura obyektinin details bölməsində təbii ki, istəyimizə uyğun olaraq istənilən teksturanı burada seçə bilərik. Mənim nümunəmdə mən belə bir teksturadan istifadə etmişəm. Və təbii ki, normal bölümündə də yenidən tekstura obyekt funksiyasından istifadə edib. Uyğun olaraq tekstura bölməsində məhz həmin seçdiyimiz teksturanın normal mətnini bu bölmə mənimsətməliyik. Bunları edəndən sonra uyğun tekstura parametrinə birləşdiririk və daha sonra bir ədəd skalar parametr təyin edirik. Bunu əvvəlki dərslərimizdən bildiyimiz kimi klaviaturada S klavişinə basılı saxlayıb, istənilən redaktorun boş yerində klik etdiyimiz anda həyata keçirdə bilərik və yaxud da palet bölümündən skalar parametr yazmaqla həmin bu skalar parametr funksiyasını əldə edə bilərik. Daha sonra həmin skalar parametrimə adlandırma həyata keçirmişəm, teksturanın ölçüsü adlı və uyğun olaraq texture size bölümünə, texture size parametrinə birləşdirmişəm hər iki nodumu gördüyünüz kimi və daha sonra burada default value bölümündə bir ölçü müəyyənləşdirmişəm. İndi mənim nümunəmdə bu 1000 unit vermişəm, sizin nümunənizdə təbii ki bu dəyər müxtəlif dəyərlər ola bilər və uyğun olaraq çıxış parametrlərimizi x, y, z oxu üzrə base color-a və uyğun olaraq x, y, z oxu üzrə normal mətnimizi də normal parametrinə birləşdiririk və daha sonra alınan nəticələri compile və save edirik və səhnədə yerləşdirdiyimiz hər 3 obyektimizə həmin materialımızı tətbiq edirik və bundan sonra triplanar materiallanma ilə alınan nəticələrə baxsaq, gördüyümüz kimi bizim həmin o 3 obyektimizin səthində heç bir birləşmə nöqtəsi bilinməyəcək. Yəni, bir növü bizim teksturamız bütöv bir obyektin səthinə tətbiq olunmuş kimi tətbiq olunacaq. Məhz buna görə də triplanar materiallama çox möhtəşəm bir texnologiya sayılır mühərrik daxilində. Artıq bizim sol hissədə gördüyümüz kimi obyektin heç bir kənar cizgiləri materiallanma zamanı bu şəkildə fikir verirsə, burada qabarıq şəkildə bu bilinir. Lakin triplanar materiallamada heç bir birləşmə nöqtələri bilinməyəcək. Yəni, istənilən vizualizasiya və oyun proqramlaşdırmasında çox geniş istifadə olunan texnologiyalardan biri sayılır materiallanma zamanı. Bundan sonra öyrənəcəyimiz materiallanma növü displacement materiallanma olacaq. Bundan öncə biz sizə nanite tessellation haqqında ətraflı məlumat vermişdim. Videomuza baxmayanlar məsləhət görərdim ki, həmin videoya baxsınlar. Nanite tessellation-a fərqli olaraq displacement materiallanma burada heç bir əlavə kod yazmadan, heç bir mühərrikin konfigurasiyasını tənzimləmədən displacement materiallanma ilə qabarıqlığı həyata keçirdə bilərik. Bunun üçün bizdən tələb olunan sadəcə yüksək poligonlu model lazımdır bizə və daha sonra uyğun teksturadan istifadə edib displacement materiallanmanı həyata keçirdəcəyik. Nəzərinizə çatdırım ki, uyğun materialı isə təbii ki, QXL Bridge üzərindən
yükləməklə həyata keçirmişəm. Bizim nümunəmizdə belə bir material yükləmişəm QXL Bridge-dən. Uyğun materialımızı yüklədikdən sonra rejimlər bölümündən modeling bölümünə keçid edirik. Modeling bölümünə keçid etdikdən sonra bir ədəd rectangle düzbucaqlı həndəsi figur seçirik və təbii ki, burada həmin o plane-imizə uyğun ölçü verə bilərik. Uyğun ölçümüzü tətbiq etdikdən sonra accept düyməsinə klik edirik və daha sonra mesh bölümünə keçid edib remesh bölümündən həmin bu gördüyümüz plane-imizin, yəni daha əvvəl düzəltdiyimiz plane-imizin poligon səviyyəsini tənzimləməliyik. Bizim nümunədə 100,000 poligon sayı verəcəyəm obyektimiz üçün və daha sonra poligon səviyyəmizi də müəyyənləşdirdikdən sonra accept düyməsinə klik edirik və artıq bizim yüksək poligonlu modelimiz istifadə üçün tam hazır vəziyyətdədir. Bundan sonra modeling bölümündə deform bölümünə keçid edirik. Deform bölümünə keçid etdikdən sonra ilkin olaraq həmin o plane-imizə QXL Bridge üzərindən yüklədiyimiz əsas materialı tətbiq edirik bu şəkildə. Materialımızı tətbiq etdikdən sonra fikir verirsinizsə, həmin bizim bu obyektimizin, yəni plane-imizin üzərində heç bir qabarıqlıq hiss olunmur. Bundan sonra modeling bölümündə, deform bölümündə, displace bölümünə keçid edirik və burada ilk öncə hökmən şəkildə displacement type bölümündən texture 2D seçilməlidir. Bu seçimi etdikdən sonra displacement map bölümündən həmin o materialımıza aid olan displacement xəritəni özündə saxlayan bu xəritəmizi seçirik və daha sonra uyğun xana yerləşdiririk. Bundan sonra channel bölümündə təbii ki, göy kanal seçilməlidir. Çünki bu dediyimiz tekstura növü xüsusi bir tekstura növü sayılır. Hansı ki, öz daxilində 3 kanal üzrə müxtəlif effektləri cəmləyir. Bu effektlər roughness, ambient occlusion və displacement dəyərlərdir. Təbii ki, uyğun kanallarda yerləşdirilir. Xüsusi xəritə növləri sayılır materiallama zamanı. Ona görə də biz burada göy kanalımızı təyin etdikdən sonra uyğun xəritəmiz üçün uyğun olaraq displacement intensity bölümündə istənilən bir dəyəri tətbiq edə bilərik. Misal üçün, gördüyünüz kimi mən burada intensivliyi 25-ə qaldırdığım zaman artıq bizim plane-imizin üzərinə tətbiq etdiyimiz material qabarmağa başladı və biz material vasitəsilə səthimizə qabarıqlığı təmin etmiş olduq real zamanlamada. Bütün dəyişikləri etdikdən sonra təbii ki, burada displacement intensity bölümü intensivliyi istəyə uyğun olaraq özünü istənilən bir intensivlik burada təyin edə bilərsiniz. Uyğun tənzimləmələri etdikdən sonra accept düyməsinə klik edirik və artıq bizim materiallanma ilə həyata keçirdiyimiz səthin qabarıqlığını tam şəkildə həmin bu obyekt üzərində görmüş oluruq. Bütün əməliyyatları icra etdikdən sonra səhnədə uyğun olaraq istiqamətlənmiş şığımızı seçdikdən sonra məsələn istiqamətlənmiş şığımızın dönmə bucağını dəyişdiyimiz anda bizim yerə daha doğrusu plane üzərində tətbiq etdiyimiz displacement materialının necə kölgələri real time-da dəyişdiyin biz artıq görürük. Məhz buradan da belə başa düşürük ki, həqiqətən də biz həmin o obyektimizin səthinə material vasitəsilə tam realistik qabarıqlığı təmin etmiş oluruq. Bütün bunları da təbii ki, displacement materiallama ilə həyata keçirdirik. Bununla da Unreal Engine daxilində displacement materiallama və triplanar materiallamanı necə həyata keçirə biləcəyimizi öyrənmiş olduq. Dərsimiz bu qədər. Hamıya uğurlar.